Layihə əsasında qalanın 3D qrafik modeli hazırlanır. Bunun üçün xüsusi texnika və lazer qurğularla tarixi abidənin yerin altında və üzərində olan qalıqlarının kompleks çəkilişi aparılır. Bu proses Gülüstan qalasının real maketinin hazırlanmasına və qalanın bərpası istiqamətində görüləcək işlərin müəyyən olunmasına imkan yaradacaq. Yes, we have been first time here. Biz burada axırıncı dəfə ötən ilin sentyabrında olmuşuq. İndi biz öz tədqiqatlarımıza başlamışıq. Bura Avstriyalı həmkarımla gəlmişəm. Tədqiqatlar 3 müxtəlif istiqamət üzrə aparılır. Birinci növbədə tarixi abidənin formalarını müəyyənləşdiririk. Ondan sonra abidənin 100-dən çox fotosunu çəkəcəyik. Bu dronlarla həyata keçiriləcək. Nəticələr Avstriyada 2 ay müddətində hazır olacaq. Qeyd edək ki, Avstriyalı məşhur bərpaçı mütəxəssis Erich Pummer dünyanın müxtəlif yerlərində 400-dən çox abidəni bərpa edib. O həmçinin Qız Qalası, Şirvanşahlar Sarayı, İçəri şəhərdəki tarixi Bəylər Məscidi, Məhəmməd Məscidi və digər abidələrdə də bərpa və konservasiya işləri aparıb. Ümumilikdə Azərbaycan tarixi haqda qısa söz demək çətindir. Sizin tarixə böyük hörmətim var. Biri-birindən maraqlı tarixi abidələrlə zəngin bir ölkədir. Bura çox qədim dövrlərdən qalmış abidələr var ki, bugünə kimi qorunub saxlanıb və indiki dövrə qədər çatdırılıb. Əsası 6-cı əsrinin əvvəllərində qoyulan Şirvanşahlar dövlətinə məxsus Gülüstan qalası Şamaxı şəhərindən 3 kilometr şimal-qərbdə böyük Xınıslı kəndindən 200 metr yüksəklikdə yerləşir. Şirvan Abşeron memarlığı formasında inşa edilən qala divarları və bürclər yonulmuş əhəng daşından gəc məhlulu ilə tikilib. Qalaya çıxışı mümkün olduğu bütün yerlər keçilməz qala divarları ilə kəsilib. Gülüstan əsrlər boyu Şirvan hökmdarlarının iqamətgahı olub. Samir Cəviyev, Mirislam Əhmədoğlu, İlman Bakuvi, ATV Xəbər Şamaxı.